Bugündən 190 manatlıq bir dəfəlik ödəmənin ikinci ay üçün ödənişlərinin verilməsinə başlanılıb. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Dövlət Məşğulluq Xidmətindən bildiriblər. Aprel ayının 9-undan etibarən bir dəfəli ödəmənin verilməsinə başlanılmışdı, amma may ayının 9-u, 10-u, 11-i qeyri iş günlərinə təsadüf elədiyindən ödəmələrin verilməsinə bugündən etibarən start verilir. Yəni ki, ayın 9-u, 10-u, 11-i və 12-si öz ödənişini aprel ayında alan şəxslərə bugündən etibarən artıq SMS-lər göndəriləcək və onlar müvafiq banklardan öz vəsaitlərini əldə edə biləcəklər. May ayının bir dəfəli ödənişləri banklar vasitəsilə həyata keçirilir. Bunun üçün bütün banklar səfərbər olub. Vətəndaşlara ilk olaraq hesablar açılır, kartlar hazırlanır və daha sonra həmin şəxslərə SMS göndərilir ki, vətəndaş hansı bankın hansı filialından öz kartını əldə edə bilər. Artıq vətəndaş kartı əldə elədikdən sonra artıq bir dəfəli ödəmədə həmin kartlara köçürülür. Düzdür, hələ ki öz kartlarını almayan vətəndaşlar var, proses artıq başlanılıb, onlar da narahat olmasınlar. Yaxın günlərdə banklar tərəfindən onlara kartları hazır olduqca bu barədə bildiriş göndəriləcək. Ümumiyyətlə isə ödənişlərin may ayının ödənişlərinin elə ayın sonuna kimi yekunlaşdırılması planlaşdırılır. Karantin müddətinin uzadılacağı təqdirdə bir dəfəli ödəmənin yenidən verilib-verilməyəcəyi məsələsinə gəlincə isə qurum rəsmisi bildirdi ki, tədbirlər planında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə 2 ay ərzində 190 manatlıq bir dəfəli ödəmə tapşırığı verilib. Ona görə də ödəmə 2 ay, aprel-may ayları üçün nəzərdə tutulub. Xatırladaq ki, Nazirlər Kabineti tərəfindən təsdiqlənən tədbirlər planına uyğun olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən xüsusi karantin rejimi dövründə işini itirən, dövlət məşğulluq xidmətində işsiz kimi qeydiyyatdan keçən 600 min vətəndaşa aprel ayında 190 manat bir dəfəlik ödəniş təyin edilib və onlar bu vəsaiti alıblar.